Reala baxırsınız. Məğlubiyyətdən sonra rəzil vəziyyətə düşən Ermənistan kömək ummağa əl atdı. Dünyanın demək olar ki, bütün ölkələrinə Paşinyan üst tutdu. Axırda ənənəvi olaraq Fransa dayandı Ermənistanın arxasında. Və bu vəziyyətdə də son günlərdə baş verənlər onu göstərir ki, Ermənistan bütünlüklə özünü həqiqətən də səhv mövqedə olan dövlətin arxasında dayaq kimi göstərir və bu əlbəttə ki Makron hakimiyyətinin administrasiyasının böyük məğlubiyyətlə nəticələnəcək, amma hələ ki indiki dövrdə onlar bu dəstəyi verməkdə davam edirlər. Qonağım ATƏT Parlament Assambleyasının vitse prezidenti Azay Quliyevdir. Azay müəllim, xoş gəlmisiniz. Fransa kimi bir dövlətin, ümumiyyətlə böyük beşlik dövlətinin üstəgəl həmsədr ölkənin, yəni biz bilirik ki həmsədr ölkənin əsas mövqeyi olmalıdır, bir tərəf bir mövqe, obyektiv bir mövqe, amma Fransa belə deyək, əvvəl haradasa altdan-altdan bu dəstəyi verirsə, son günlərdə biz görürük ki, çəkinmədən Ermənistana dəstək verir və artıq bu dəstək hədəqəsindən çıxıb. Çox sağ olun, Mehman müəllim. Mən əvvəl onu deyim ki, biz Böyük Vətən müharibəsində əldə etdiyimiz tarixi qələbədən sonra əlbəttə ki, Ermənistanın və onu müdafiə edənlərin bu cür əsassız və beynəlxalq hüquqa zid adımlar atacağını gözləyirdik. Təbii ki, Fransa da burada ön planda özünü göstərir. Amma mən bərbaşdan deyim ki, bu bütün cəhdlərin, edilən cəhdlərin heç bir hüquqi və siyasi nəticəsi olmayacaq. Əminəm ki, Azərbaycan xalqı, dövləti, Azərbaycan Ali Baş Komandanı və Azərbaycan ictimaiyyəti necə ki, vətən müharibəsində birlik nümayiş etdirərək qarşımıza duran milli hədəfə çatdı, torpaqlarımızı işğaldan azad etdi. Bundan sonra da biz bu cür deməli, təzyiqləri dəf edə biləcək. Amma istənilən halda bu məsələ bizi narahat edir, etməlidir. Və düşünürəm ki, bugün Fransanın həm senatında baş verən hadisələr, Azərbaycana qarşı olan cəhdlər, həm Fransanın rəsmi siyasətində bugün bizi narahat edən məqamların olmasını biz dörd nöqtəyə nəzərdən, dörd deməli, kontekstdən dəyərləndirməliyik. Birinci, beynəlxalq hüquq normaları çərçivəsində. Bu nə qədər doğrudur? İkinci, siz dediyiniz kimi Fransa ATƏT-in Minsk qrupunun həmsədri ölkəsi kimi belə bir cəhdlər etməyə nə qədər bunun haqqı var, bu mandatla uyğundur ya yox. Üçüncü, Avropa İttifaqı kontekstdən biz yanaşmalıyıq. Çünki Avropa İttifaqının əsas aparıcı üzvlərdən biri Fransadır. Və nəhayət, dördüncü, iki tərəfli münasibətlər baxımından buna qiymət verməliyik. Birinci, beynəlxalq hüquqda əlbəttə ki, bir mənalı şəkildə Azərbaycanın ərazisində ediləcək hər hansı bir qəsb beynəlxalq hüququn ciddi şəkildə pozulmasıdır. Bugün Fransa senatında qondarma olmayan, mövcud olmayan artıq demokratik rejimin tanınmasına olan ehtiyac haqqında belə bir qətnamə layihəsinin gündəmə gətirilməsi heç şübhəsiz ki, Fransanın beynəlxalq hüquqla tənzimlənən öhdəliklərini kobud şəkildə pozur. Və bilirsiniz ki, həm BMT nizamnaməsi, həm 75-ci ildə qəbul edilmiş Helsinki yekun aktı, həm də 90-cı ildə qəbul edilmiş Paris xəritəsinə görə və 92-ci ildə Azərbaycanın bilirsiniz ki, BMT-yə qəbul edilən zaman 86,6 km² ərazi ilə sərhədlərinə təsdiq olunubdur. Və bu baxımdan həm dediyim beynəlxalq hüquq normaları və prinsiplər çərçivəsində, həm bütövlükdə İndiyə qədər qəbul edilmiş qətnamələr və o qətnamələrin tərəbləri çərçivəsində biz baxsaq, Fransa beynəlxalq hüququ kobud şəkildə poza bilər, əgər belə bir avanturist və mən deyərdim, təxribat xarakterli bir addım atlarsa, bu gerçək yaşarsə, bunun hüququ deyək ki, status olarsa, bu bir mənalı şəkildə Fransanın beynəlxalq hüququ kobud şəkildə müdaxiləsi və onun pozulmasıdır. O baxımdan mən inanmıram ki, bu istiqamətdə əlbəttə ki, təkcə erməni yönümlü qüvvələrin aktivliyi olsun və doğrudan da Fransanın imicini və Fransanın beynəlxalq hüquqda oynadığı rolu düşünən insanlar və siyasətçilər bunu etiraz etməz. Həm də bir şey burada nəzərə almaq lazımdır ki, bu qondarma rejim dediyim kimi birinci nə yoxdur, nə mövcuddur, nə də ki, indiyə qədər bu rejimdə, yəni bu rejim tərəfindən həyata keçirilən heç bir seçki beynəlxalq qurumlar tərəfindən tanınmayıbdır. Təkcə onun varlığı yox. Bu deməkdir ki, bu həmin ərazi legitim ərazi deyil və Azərbaycanın torpaqlarının bir hissəsidir. İkinci, ATƏT nöqtəyə nəzərdən. Əlbəttə ki, Fransa bugün Minsk qrupunun həmsədri ölkələri kimi öhdəlik götürüb, özünün vəzifəsi elan edib ki, bu münaqişəni ədalətli və tərəfsiz şəkildə həllinə köməkli etsin və eyni zamanda qəbul edilmiş beynəlxalq hüquq normaları və qətnamələr çərçivəsində buna əməl etsin. Əgər bunu açıq şəkildə pozarsa, hələ ki, bunda bəyanatlar səviyyəsindədir, ona görə biz deyək ki, pozarsa cəhdlər var, amma bunun yenidir, hüquqi nəticəsi hələ yoxdur.
pozarsa bir mənalı şəkildə ATƏT-in Minsk qrupu nəinki həmsədirliyini, hətta üzvlüyündən qovulmalıdır. Onun belə bir artıq deyək ki, mandatı tanına bilməz və bu bütövlükdə özünü rüsva etmiş olacaqdır. Üçüncü, Avropa İttifaqı nöqteyi nəzərində. Birisi, Fransa Avropa İttifaqının dediyim kimi aparıcı güclərindən biridir. Avropa İttifaqı dəfələrlə özünün qəbul etdiyi bəyanatlarda, sənədlərdə Azərbaycanın ərazi bütövlüyünün, suverenliyini və sərhədlərinin toxunulmazlığını qəbul edibdir. Xüsusilə xatırlatmaq istəyirəm ki, 2018-ci ilə Belçikada Azərbaycan Prezidentinin Avropa İttifaqı arasında qəbul edilmiş prioritetlər, deməli, tərəfdaşlıq haqqında prioritetlər sənədinin paraflanmasında bu müddəalı öz əksini tapıbdır. Yəni, Fransa həm BMT Təhlükəsizlik Şurasında birisi qəbul etdiyi 4 qətnamə var. Həmin qətnamələr Azərbaycan ərazi bütövlüyünün, suverenliyini bir mənalı şəkildə dəstəkləyir. Dağlıq Qarabağın Azərbaycan ərazisi olduğunu bildirir və işğal olmuş ərazilərdən erməni silahlı qüvvələrin bir an öncə dərhal və tam ora çıxmasını tələb edir. Yəni, hara baxsaq, hansı hüquqa baxsaq, İki tərəfi, çox tərəfi öhdəliklərə baxsaq, Fransa Azərbaycanın ərazi bütövlüyünü qəsd etməyə haqqı yoxdur. Belə bir prinsipdən yoxdur. Qarabağdan bağlı olmasan, digər münaqişələrlə müqayisə edilə bilməz. Dağlıq Qarabağ onun ətrafında konkret etnik təmizləmə siyasətləri keçirilibdir. Ermənistan Azərbaycan ərazilərini işğal etmişdir. Bir halda ki, bir ərazini işğal etmişsən, oradakı yerli sakinləri qovmuşsan, ondan sonra sən orada öz müqəddəriyyətini təyin edə bilməzsən, bu hüququn nonsensdir. Və nəhayət, sonuncu nöqtəyə nəzər, Azərbaycan və Fransa əməkdaşlığı baxımından bilirsiniz. Fransa ilə Azərbaycan arasında gəni etiraf edək ki, bu hadisələrə qədər münasibətdə çox rəvan gedirdi. Hələ mən 1993-cü ildə qəbul edilmiş, yəni imzalanmış müqavilə var, bilirsiniz ki, dostluq, əməkdaşlıq və tərəfdaşlıq haqqında deməli, müqavilə var iki ölkə arasında, Parisdə imzalanılıb. Həmin müqavilədə Azərbaycan ərazi bütövlüyü, suverenliyi müdafiə olunur. Azərbaycanın deyək ki, mövqeyi orada qəbul edilir. Və bugünkü mövcud şəraitə baxsaq, bugün təsəvvür edirsiniz ki, 59 fransız şirkəti Azərbaycanda fəaliyyət göstərir. Fransa Azərbaycanın deməli, iqtisadi əlaqələrində kifayət qədər müsbət dinamika var. Milyardda da vəsaitdə bugün Azərbaycan tərəfindən fransız şirkətlərinə verilibdir, müəyyən tenderlərdə iştirak ediblər. Azərbaycan bizi enerji təhlükəsizliyinin təminatında Avropa ilə ən yaxından əməkdaşlıq edir. Faktiki Avropanın alternativ enerji ilə təmin edən tək ölkədir. Və nəhayət, Azərbaycan kosmik sahədə Fransiyanın çox yaxşı əməkdaşlıq edir, kənd təsərrüfatı, tikinti və s. Bütün bunların fonunda açıq deyirəm, əgər real düşüncə qabiliyyəti olan varsa, pragmatik yanaşan varsa, heç bir halda erməni lobbisinin, ermənilərin bugün ələ aldığı siyasətçilərin, korrupsiyalaşmış siyasətçilərin marağını önə gətirərək, Azərbaycan kimi həm siyasi baxımdan haqlı, həm beynəlxalq hüquq baxımdan haqlı, həm də bütövlükdə ən etibarlı tərəfdaşı, əlbəttə ki, onlar narazı salmamalıdır və belə bir haqsız qərar qəbul etməməlidir. İndi, əgər vaxtımız olarsa, biz bu layihənin mahiyyətinə də biz hesab edirəm ki, bir diqqət ayıraq, bu layihə ümumiyyətlə nədən ibarətdir? Qətnəmən layihəsi. Bilirsiniz, bu qətnəmən layihəsindən mən tanış oldum, Mehman Məhəm. Mən sizə açıq deyim. Bu qətnəmən layihəsini tam oxuyandan sonra belə bir təsirat yarandı ki, bunu hazırlayanlar ya bölgədə nə baş verdiyi bundan xəbər yoxdur, ya da ki, bunları doğrudan da baş işləmir və açıq şəkildə düşməkçi mövqe tuturlar. Burada nələri mən sizdim? Birinci, layihənin iki, o qanunsuz layihəni, mən dediyim kimi tamamilə absurd fikirlərlə, qeyri-ciddi, qeyri-real tələblər və iddialarla doludur. Birinci, iki maddəsi Türkiyəyə həsr olunur. Baxın, yazır ki, Türkiyə bizi hədələdi, Fransanı, Türkiyə bizi qorxudur, təhdid edir. Aralıq dəniz sahilində olan hadisələr, Orta Şərq, Yaxın Şərq, Suriya bərxı və s. Sual olunur, buna nə aidiyyatı var? İkinci məsələ, qeyd olunur ki, güya ki, bu Qarabağda olan bu hadisələr, hətta Qarabağdan kənara olan hadisələri bir əsas kimi gətirir, qeyd edir və orada güya onlara qarşı hər hansı bir hücum olubdur. Sual olunur, Azərbaycan öz ərazisində bəyən hücum edibdir. Azərbaycan BMT-nin nizamnaməsinin 51-ci maddəsini, yəni özünün müdafiə haqqını istifadə edərək öz ərazilərini işğaldan azad edibdir. Və ən absurd məqamlardan biri də budur ki, bir tərəfdən ATƏT-in Minsk qrupunun rolunu qeyd edir, Fransanın orada görəcəyi işlər, Fransanın fəaliyyətinin artırılması var və s. Digər tərəfdən deyir ki, sən Dağlıq Qarabağın müstəqilini tanımazsan, bu qondarma mövcud olmayan qrupun müstəqilini tanımazsan. Görün, nə qədər ziddiyyətli məqamlar var. Yaxşı, belə bir provokativ addım atan bir ölkə necə sonradan gəlib Minsk qrupunun həmsədliyi ola bilər? Ona görə də mən düşünürəm ki, bu bir siyasi bir baskıdır bizə qarşı, psixoloji bir hücumdur. Erməni lobbisini bəlkə də haradasa biraz sakitləşdirmək üçün, onlara və ya müəyyən bir dəstək ifadə olunması üçün verilən bir şeydir. Amma istənilən halda bu hesab edirəm ki, Fransa adına böyük bir rüşvatçılıqdır. Fransa BMT-nin daim üzvlərindən biridir. Beynəlxalq hüququn
yaradılmasında, formalaşmasında iştirak edibdir. Onun borcudur ki, bugün beynəlxalq hüququ hörmət etsin. Düzdür, Fransanın tarixinde biz baxanda görürük ki, orada kifayət qədər işğalçılıq deyək ki, meyilləri olubdur, soyqırım meyilləri olubdur. Məsələn, Ruandadan başlamış, Tunisdə, nə bilin, Cubitidə, Gabonda, Əcəzairdə insanlara, xalqlara, millətlərə qarşı etdiyi soyqırım bir keçmişi vardır. Koloniyaları bir Amma axı bu dövrdə 20-ci əsrdə sən bunu gətirib təkrar ortalığa getirəsən və böyük bir hesabirəm, mənfi bir prinsipdən yaradasan, bu hesabirəm qəbul edilməz. Digər bir tərəfdən 10 noyabr razılaşması var, Məmam Hanım. 10 noyabr razılaşmasını Azərbaycan, Rusiya və Ermənistan rəhbərləri imza atıbdır. Bu razılaşma, hesab edirəm ki, həqiqətən də Ermənistanın kapitulyasiyası yanaşı, bu məsələnin bəli artıq hərbi deyək ki, əməliyyatların dayandırılması və nəhayət məsələnin siyasi diplomatik müstəvidə həllinə çox böyük bir əsas yaradır. Yaxşı, sən bunu istəyirsənsə ki, bu məsələ həll olunsa, ona niyə bundan narahatsan? Görünür, həm də Fransa bugün ona görə narahatdır ki, bu prosesdən kənarda qalıbdır. Və o baxımdan hesab edirəm ki, bugün Fransa senatında olan bu cəhdlər həm də bu məsələnin sülh yolundan həllində maraqlı olan ölkələrə bir çağırışdır. Axı, digər tərəfdən ora qol qoyan və o münaqişənin həllində böyük paya sahib olan Rusiya var, hamısı ki, həmsədir ölkədir və bugün Fransanın addımı həm də Rusiyanın yoluna daş deyirdik. Tamamilə doğru, onu mən gətirmək istəyirdim. 10 noyabr razılaşması, ona görə mən adını qeyd elədim ki, burada bu həm də İndi Türkiyədən bağlı məsələ bəllidir. Türkiyədən bağlı bunların bu İslamofobiya, bugün Türkiyənin güclənməsini həzm etməmək, Türkiyənin bugün haqqın yanında olmasını, Azərbaycanın dəstəklənməsini, beynəlxalq hüququnu dəstəklənməsi bu aydın məsələ. Amma burada həm də bir Minsk qrupunun həmsədr ölkə arasında bir açıq və lazımsız bir rəqabətdən söhbət gedir. Siz xatırlayırsınız, Lavrovun da Xarici İşlər Naziri Rusiyanın bir bəyanatı oldu ki, onlar özlərini burada sanki deyəti aşağılanmış kimi hesab edirlər. Bunu qəbul etmək istəmirlər bugün 10 noyabr tarixdə əldə olunan bu razılaşmanı. Bu nə demək? Bu həm də Rusiyaya bir çağırışdır. Rusiyanın hesab edilən bu istiqamətdə həyata keçirdiyi vasitəçilik missiyasının hörmətsizlikdir və bütövlükdə 10 noyabr sazişini gözdən salmaq cəhdidir. Mən hesab edirəm bu məsələdə açıqca deyim, Rusiya çox sərt və açıq mövqe ortaya qoymalıdır. Və bildirməlidir ki, bugün həmin deyək ki, Fransa senatında baş verən hadisələr bu münaqişəyə elə bir ağır zərbə vura bilər ki, Cənubi Qafqaz bölgəsi elə bir belə deyətə ağır deyək münaqişə ssenarisindən müşahidə oluna bilər ki, bunun sonra məsuliyyətini Fransızlar və Ermənilər çəkə bilməzlər. Çünki biz istəyirik ki, nəhayət Ermənistanın münasibətlər özəlliyini tapsın. Nəhayət Ermənistan öz qonşularına, Türkiyəyə, Azərbaycana və digər ölkələrə ərazi iddialardan vaz keçsin, normal qonşuluq siyasətində yaşasın. Biz deyirik ki, erməni, deyək ki, vətəndaşlarımız nəhayət ayılsınlar, reallığa doğru və dəqiq baxa bilsinlər, pragmatik düşünsünlər və Azərbaycana qəsd edə biləcək, Azərbaycan konstitusiyasını poza biləcək, Azərbaycan qanunlarına hörmətsizlik kimi qəbul oluna biləcək adımlardan çəkinsinlər. Ona görə də bugün burada o insanları necə deyərlər işə salan, bunlara qarşı bu cür provokativ adımlar atan hesab edirəm ki, sonuçda elə ermənilərin özlərini bədbəxtçiliyini daha da dərinləşdirəcəklər. Onların problemləri də daha da deyək ki, çıxılmaz vəziyyətə salacaqlar. Ona görə də məsələ kifayət qədər aydındır. Mən hesab edirəm ki, Azərbaycan diplomatiyası bundan sonra da əvvəlki illərdə olduğu kimi daha çevik işləyəcək. Məminəm ki, bütün səfirliklərimiz necə tam səfərbər olunubdur. Azərbaycan parlamenti, parlament diplomatiyası tam olaraq səfərbər olunubdur. Təbii ki, Ali Başkomandan, Cənab Prezident bu istiqamətdə özünün qəti mövqeyini dəfələrlə bildiribdir və dünən Ağdamın işğaldan azad olmasının həss olunan çıxışında da bu barədə fikrini kifayət qədər açıq və net olaraq bildirdi. Artıq mən sizə bilirəm ki, bəlli bir müddətdən sonra mən ümid edirəm ki, Fransanın Azərbaycana qarşı olan bu təzyiq və deyək ki, baskı dalğası yatmalıdır. Azalmalıdır və nəhayət imkan verilməlidir ki, biz bu məsələnin necə deyərlər, son olaraq son sülh sazişi imzalanmasına nail ola bilək. Və dünən düz Macronun verdiyi bir tweet də vardı, orada müsbət notlar da var idi ki, biz bundan sonraki mərhələdə problemin daha deyək, rəvan formada həllinə və yaxud da ki, necə deyərlər, son sülh sazişinin imzalanmasına ümid edirik. Onda bu istiqamətdə işlər davam olunmalıdır. Yoxsa hərəsi bir yerdən bir sənətlə gəlirlər. Düzdür, indi senatın qəbul edəcəyi bu qətnamənin hər hansı bir məcburiyyət xarakteri yoxdur. Bilirsiniz ki, Fransa Konstitusiyasının 34.1-ci maddəsinə əsasən bu yalnız tövsiyə xarakteri daşıyır. Amma yenə də bu tövsiyə varsa belə, hesab edirəm ki, bu rədd olunmalıdır Fransanın prezidenti və icra hakimiyyəti tərəfindən. Və digər bir tərəfdən bilirsiniz ki, indiyə qədər bir çox, deyək ki, bu qondarma rejimdən
imzalanmış qardaşlaşma və əməkdaşlıq haqqında müqavilələr var idi. Fransanın deməli məhkəməsi bundan ləğv etdi. Yeri gəlmişim, bu özü də təqdir olunmalı ki, Fransada hamı Macron və onun tərəfdarları kimi düşünmür. Və ən nəhayət Fransanın Konstitusiya Məhkəməsi var. Əgər belə bir qərar qəbul olunarsa və bu təsdiqlənərsə, bu Konstitusiya Məhkəməsində rədd olunmalıdır. Və ən nəhayət Avropa İnsan Hüquqları Məhkəməsi var. Bilirsiniz ki, Avropa İnsan Hüquqları Məhkəməsində Azərbaycanın çox yaşlı prezident yaradıbdır. Çıraqovlar ailəsinin Ermənistana qarşı 2015-ci ildə açdığı məhkəmə davası orada açıq şəkildə bildirir ki, Ermənistan işğalçıdır. Ermənistan Azərbaycanın Dağlıq Qarabağ və ətraf rayonlarına effektiv nəzarət həyata keçirir. Onun üçün bütün məsuliyyət Ermənistanın üzərindədir və beləliklə işğal faktı məhkəmə tərəfindən də qəbul olunubdur. Onun üçün işğal üzərində yaradılmış ən azı bir qondarma rejimi qəbul olunması doğrudan da gülüşdür, absurddur və nonsensdir. Əslində indiki vəziyyətdən baxanda geriyə, yəni biz görürük bu 30 ildə təxminən hansı qüvvələr mane olurmuş bu prosesin həllinə və bu özünü göstərindi. Fransa yəni etiraf edir bunu. Hər addım ilə, hər açıqlaması ilə. Böyük beşlik ölkələrindən məqamı deyilmi hansısa bir digər ölkənin yəni həmsədr olaraq əvəzləməsi Fransanın? Çünki Fransa burada yəni Ermənistanın xeyrinə olduğu açıq-aşkardır. Düzdür, dediyimiz kimi, yəni onların sənədləri hələ bir rəsmi xarakter daşımır, amma niyyət bəllidir. Yəni. Çox doğru deyirsiniz, bu beşlik məsələsi. Düzdür, bu beşlik içərisində ABŞ-ın səygilədiyi son gündə səygilədiyi mövqe neytraldır və əldə olunan anlaşmanın dəstəklənməsi baxımından çox önəmlidir və sonraki prosesdə öz deyək, neytrallığına və Minsk qrupunun həmsədr ölkəsi olaraq mandatına sədaqət nümayiş etdirir. Amma bilirsiniz, biz bu barədə dəfələr demişik. Siz də çox doğru olaraq qeyd etdiniz ki, zaten biz bilirdik ki, Fransa kimi ölkədə daim Ermənistanı şirinlikləndirir, işğalı təşviq edir, işğalçıya dəstək verir. Yoxsa əks təqdirdə Ermənistan kimdir ki, Azərbaycan ərazisini bu qədər işğalda saxlaya bilsin? Demək, bu cür ölkələr var idi ki, Ermənistan bundan ruhlanır. Artıq bu mif dağıldı, Azərbaycan demək, hər şey darmadağ etdi. Həmin heç qondarma qurum da nə defaktan da, nə deyur, mövcud da deyildi. İndi heç belə də varlığına söhbək edə bilməz. Amma əlbəttə, mən səbəb eləm ki, Minsk qrupunun həmsədri ünsünə baxılmalıdır. Burada xüsusilə qeyd etmək lazım ki, Böyük Britaniyanın son vaxtda bu münaqişə ilə bağlı səciyyələdiyi mövqe təqdirə layiq olmalıdır. Böyük Britaniyada BMT Təhlükəsizlik Şurasının daim üzvlərindən biridir. Böyük Britaniyada separatizm nə olduğunu yaxşı bilir, ərazi bütövlüyünün 21-ci əsrdə qorunmasının nə qədər vacib olduğunu bilir. Ümumiyyətlə, dünyada sülhün təhlükəsinin qorunmasında, təhlükəsli arxitekturasının müdafiə olunmasında ərazi bütövlüyü birmənalı əsas aparıcı şərtlərdən biridir. O baxımdan da mən hesab edirəm ki, biz soyuqqanlı olmalıyıq hələlik. Biz çox belə sakit formada, soyuqqanlı şəkildə, səbrindən, təmkinlə, təbii ki, biz indi qalib tərəfi, əlbəttə o qalib tərəfin bir daha çox ağayana hərəkəti də lazımdır. Müəyyən səbirli olmağı, soyuqqanlı olmağı da lazımdır. Amma biz təbii ki, bütün hadisələri çox ciddi şəkildə izləyirik. Əgər hər hansı bir, deyək ki, Azərbaycan milli maraqlarına zidd olan addım olarsa, Cənab Prezident dediyi kimi ən qəti addımlar atılacaq, həmin ölkə ilə diplomatik əlaqələr tamamilə dondurulacaq, ləğv olunacaq, kəsiləcək və əlbəttə ki, yeni format, yeni ölkələrin bu prosesə qoşulmasından bağlı addımlar atılacaqdır. Bu barədə heç kimi şübhəsi olmaz. Qısaca bir məsələdə fikir bildirəriz, xahiş edirəm. Yəni, bu bəyanat ki, qəbul olundu üç dövlət arasında, Azərbaycan, Ermənistan və Rusiya arasında. Bu bir daha bu bəyanatın nə üçün lazımlı olduğunu sanki bu Fransanın mövqeyi bir daha nümayiş etdirdi. Yəni, biz ATT-in Minsk qrupunun hansısa hərəkət edəcəyini gözləmədik. Münaqişəni hərbi yolla, əks hücum əməliyyatla başladıq, sülh bəyanatı ilə bitirdik və məhz bu yol ən doğru yol idi. Fransanın addımı, danışdıqları, Macronun dedikləri bunu bir daha sübut edir. Tamamilə doğrudur. Əslində baxanda heç Fransa bunu gözləmirdi ki, Azərbaycan belə sürətli əks hücum əməliyyatı aparacaq və torpaqların böyük bir hissəsini güclə, müharibə yoluyla, hərb yolundan, qəhrəman əsgərlərinin və zabitlərinin gücü hesabına azad edəcək və ondan sonra sülh sazişini, sülh haqqında deyək, ümumi atəşkəs yaxud da hərbi məntən dayanması haqqında sadiş müqavilərini imzalayacaq və Ermənistanın tam kapitulyasiya uğradacaq. Yerdə qalan ərazilərin 3 rayonunun sülh yolunda, yəni hərbi əməliyyat keçirmədən geri qaytarmasına nail olacaq. Onlar şoka düşdülər. Çünki heç bir halda Azərbaycanın əldə etdiyi uğurları onlar həzm edə bilmirlər. Elə bunun səbəbi də budur. Bilirsiniz necədir? Bu baxımdan da
həm Azərbaycanın əldə etdiyi uğur, həm Ermənistana Fransanın verdiyi sözlər ki, biz qoymayacağıq münaqişə, deməli, sizin işğal etdiyiniz əraziləri Azərbaycan tərəfindən geri qaytarılmasına imkan verməyəcək və s. Baxın, bayaq qeydiyimiz o qondarma bəyanatının bir hissəsi var ki, dediyim kimi 94-cü ilə qədər, yəni indiyə qədər Azərbaycan ki, işğaldan o torpağı azad edib, o böyük, absurd bir iddia irəli sürür ki, onlar geri qaytarılmalı. Ona görə də bugün Fransız siyasətçiləri üçün və Fransa üçün gözlənilməz olan bu Azərbaycan gedişi strateji addımı və əldə etdiyi böyük tarixi qələbə əlbəttə onlar üçün bir şox effektiv verir. İndi bu formada istəyir nə isə kompensasiya etsinlər Azərbaycana. Bir növ açıq deyil, heyf almaq istəyirlər Azərbaycandan, Türkiyədən heyf almaq istəyirlər. Dediyim kimi 10 noyabrda imzalanmış bu bəyannamənin effektini azaltmaq istəyirlər, ona kölgə salmaq istəyirlər. Əlbəttə bunlar əbəsdir, bunlar heç bir effekti olmayacaq. Azərbaycan öz yenidən doğru bildiyi yolla gedir. Azərbaycan beynəlxalq hüququn verdiyi imkanlar çərçivəsində öz milli maraqlarını həyata keçirdib və keçirdəcəklər. Qalan məsələdə artıq deyərlər, o ölkənin problemidir ki, onlar özlərini hansı biabışı və rüsvaçı vəziyyətə qoyacaqlar bütün dünya ictimaiyyəti qarşısında. Bu nonsens olar Dağlıq Qarabağ kimi qondarma bir yenidən rejimin Fransa tərəfindən tanınması və bunu necə deyərlər gələcək. Onlar düşünməlidir yenidən, bunun gələcək nəticəyini düşünməlidir ki, bu digər münaqişələrə hansı fon verə bilər və bütövlükdə dünyada separatizm, etnik separatizm necə alovlandıra bilər? Ona görə onlar məsuliyyəti hiss edəsinlər və bu məsuliyyətdən çıxış edərək qərarlarına bir daha baxsınlar. Təşəkkür edirəm Azay müəllim, minnətdaram. Sağ olun. Fransa bugün Qafqazda Notre-Dame Qozbelini xatırlayan Ermənistanı dəstəkləyir, amma bu son nəfəsini verib alan can və yol üstü olan Ermənistana havadarlığın nəticəsi olmayacaq. Hələlik.